Bugün Beynəlxalq Mətbuat Mərkəzində siyasi partiyaların ümumi toplantısı keçirilib. Köklü islahatlarla dəyişikliklərə doğru adlı layihə ətrafında gedən müzakirələrlə müşahidə olunan tədbir öncə himnimizin səslənməsi ilə başladı. Tədbirdə müxtəlif siyasi partiyaların sədrləri fikir və təklifləri ilə bölüşdülər. Onlar mövcud şəraitdə milli məsələlərdə müxalifət və iqtidar partiyalarının həmrəy olmasının zərurətindən danışdılar. Tədbirdən sonra partiya sədrlərindən prezidentin son təyinatları ilə bağlı fikirlərini öyrəndik. Hesab edirəm ki, birinci növbədə beynəlxalq situasiyanın diktə elədiyi elə şərtlər var ki, Azərbaycan da istər-istəməz bu gərginlik zolağının içindədir. Ona görə də ölkənin təhlükəsizliyi ilə bağlı proseslərin daha tənzimlənməsi, bəndi bərənin möhkəmlənməsi və bu sahədə boşluqların ortadan qaldırılması üçün birinci növbədə bu kadr islahatlarında özünü göstərməyə başladı. Çox kifayət qədər təcrübəli dövlət xadimi Ramil Üsulovun təhlükəsizlik şurasına katib gətirilməsi, bu sferanın gücləndirilməsi və daha hazırlıqlı, daha yüksək demək, informasiya malik və yüksək təcrübəyə malik bir şəxslə bunun idarə olunmasının zəruriyyətdir. Bu prezidentin səlahiyyətində olan məsələlərdir, kadr dəyişikliklərdir. Mən hansısa bir bunun ciddi, ölkədə ciddi hansısa yeni bir siyasət dəyişikliyinə səbəb olacaq qənaətində deyiləm. Bilirsiniz, burada bir mənalı deyil münasibət, təbii ki, dəyişikliyin özü təbii ki, öz-özlüyündə müsbət aldı. Çünki artıq, məsəl üçün, 25 ildir bir nazir postunda oturmaq o qədər də uğurlu deyil, yəni insanın verimliliyi belə azalır. Həmçinin digər postlarda da müsbətdir. Yəni, istənilən halda dəyişikliyi müsbətdir. Ancaq burada biraz bizi tədirgin eləyən nüans odur ki, yeni kadrlar yoxdur. Yəni, təyin olunanların hamısı demək olar ki, o sistemdə əvvəllər də işləyən insanlardır. Amma indi ön yargılı davranmayaq ki, yəni bunlar da gəlib bugünə qədər olan prosesləri davam elətdirəcəklər. Çünki bugünə qədər həmin strukturlarda olan proseslərdən də kifayət qədər narazılıqlar var. Ötən gün Prezident İlham Əliyevin sərəncamı ilə Ramil Üsubov Daxili İşlər Naziri vəzifəsindən azad edilərək Təhlükəsizlik Şurasının katibi təyin olundu. Prezidentin digər sərəncamı isə Daxili İşlər Naziri vəzifəsinə təyinatla bağlı oldu. Belə ki, Daxili İşlər Nazirinin birinci mavini vəzifəsini tutan General-Leytinant Vilayət Eyvazov Daxili İşlər Naziri təyin edildi. Bu təyinatdan sonra Daxili İşlər Nazirinin birinci mavini vəzifəsi boş olaraq qalır. Hazırda Daxili İşlər Nazirinin 4 mavini var. Polis General-Leytinantı Oruc Zalov, İsmət Əliyev, Şahin Məmmədov və Fazil Quliyev. Mümkündür ki, adları çəkilən generallardan hansısa biri Daxili İşlər Nazirinin birinci mavini vəzifəsinə irəli çəkilsin. Amma o da mümkündür ki, həmin posta ümumiyyətlə təyinat olmasın və ləğv edilsin. Çünki təcrübədə əvvəl belə hallar baş verib. Ex-prezident Əbülfəz Elçibəyin doğum günü ilə bağlı Fəxri Xiyabanın təxminən 200 metrlik ərazisində planlaşdırılan yürüyüşlə bağlı Bakı Şəhər İcra Hakimiyyətinə edilən müraciətdə yox cavabı verilib. Bu barədə yürüyüşün təşkilatçısı olan Bəyaz Hərəkatından məlumat verilib. Məlumata görə yürüyüşə öncədən şifahi razılıq verilsə də ziyarət tədbirinə 3 gün qalmış rəsmi şəkildə icazə verməkdən imtina edilib. Bəyaz Hərəkatının təşkilat komitəsinin üzvü Həsən Qasımov bildirib ki, yaranmış vəziyyəti nəzərə alaraq yürüyüşlə bağlı danışıq apardıqları hər kəsi bütün elçibəy sevərləri qabaqcadan elan olunmuş saatda 24 iyun saat 11:00-da Fəxri Xiyabanın giriş qapısında toplaşmağa çağırırlar. Aramızda hələ də ciddi fərqlər qalır. Ümumiyyətlə, biz təqdim olunan təklifləri anlayırıq. Bunlar eyni təkliflərdir. Biz 15 ildir müzakirə olunan ideyaları eyni sülh planını izləyirik. Buna Azərbaycanın Xarici İşlər Naziri Elmar Məmmədyarov iyunun 20-sində Vaşinqtonda Ermənistanın Xarici İşlər Naziri Zöhrəb Natsakanyanla görüşdən sonra jurnalistlərə açıqlamasında deyib. Elmar Məmmədyarov görüş zamanı intensiv və dərin danışıqların aparıldığını qeyd edərək, həm sədrlərin daha məzmunlu danışıqlar üçün əlavə sənədlər təqdim etdiyini söyləyib. O, son vaxtlarda təmas xəttində hərbi durumun gərginləşməsinin xoşagəlməz hal olduğunu bildirərək, eyni zamanda danışıqların davam edəcəyinə əminliyini ifadə edib. Elmar Məmmədyarov indiyədək tərəflər arasında etimadı gücləndirməyə yönəlik bir sıra mübadilələrin həyata keçirildiyinə diqqət çəkib. O, problemin həlli istiqamətində bəzi ilkin addımların atılmasının əhəmiyyəti haqqında danışıb.
İyunun 20-sində parlamentlərarası pravoslavlıq assambleyasında Rusiya Kommunist Partiyasının nümayəndəsi Sergey Gavrilovun Azərbaycanda səfərdə olan İrakli Kobaxidzenin yerində oturması parlamentdə gürcü deputatların etirazına səbəb olub. Onlar ümumiyyətlə Rusiyalı nümayəndə heyətinin Tbilisidə olmasına etiraz ediblər. Nəticədə ötən gecə polislə aksiya iştirakçıları arasında qarşı durma yaranıb. Kütləvi ixtişaşlar zamanı xəsarət alanların sayı sürətlə artmaqda davam edir. Rəsmi olaraq yaralıların sayının 240 nəfərə çatdığı, o cümlədən 80 polisin yaralandığı etiraf olunub. Bu barədə bugün Gürcüstan Fövqəladə Hallar Nazirliyinin nümayəndəsi Avtandin Talakvadze bildirib. Bir neçə nəfərin vəziyyəti ağırdır, 100-dən çox yaralı xəstəxanalardadır. Müxalifət cümə günü axşam saatlarında hökumətin və güc nazirlərinin istefası tələbi ilə etiraz aksiyasının davamını təyin edib. Bu arada Gürcüstan parlamentinin sədri İrakli Kobaxidze tutduğu vəzifədən istefa verib. Bu məlumatı Gürcüstan kütləvi informasiya vasitələri yayıb. Məlumatda qeyd edilir ki, Kobaxidze Tbilisidə baş verən hadisələrə görə Bakı səfərini yarımçıq qoyaraq bugün ölkəsinə qayıdıb. Məlum hadisədən sonra Gürcü Arzusu Demokratik Gürcüstan Partiyasının siyasi şurasının iclasında Kobaxidze istefaya göndərilib. Azərbaycanın yeni müdafiə sənayesi naziri general-polkovnik Mədəd Quliyev nazirliyin kollektivinə təqdim edilib. Yeni naziri kollektivə Prezident Administrasiyasının rəhbəri Akademik Ramiz Mehdiyev və Prezidentin hüquq mühafizə orqanları ilə iş və hərbi məsələlər üzrə köməkçisi şöbə müdürü Fuad Ələskərov təqdim edib. Bununla da Mədəd Quliyev müdafiə sənayesi naziri kimi səlahiyyətlərinin icrasına başlayıb. Müdafiə Sənayesi Nazirliyində keçirilən tədbirdən əvvəl isə Mədəd Quliyev Dövlət Təhlükəsizliyi Xidmətinin rəhbərliyi və şəxsiyyəti ilə vidalaşıb. Rusiyanın Samara vilayətində Azərbaycan diaspora nümayəndələri arasında narazılıq pik həddə çatıb. Hazırda Birləşmiş Ərəb Əmirliyində yaşayan Azərbaycanlı qanuni oğru, kriminal aləmdə Lotu Quli kimi tanınan Nadir Səlifovun metodları regionda artıq etirazla qarşılanır. İddialara görə Azərbaycanlı qanuni oğrunun Samaradakı nümayəndəsi Zaur Novruzovdur. O, 2019-cu ilin aprelində söz gedən ərazidə sxotka keçirib. 30 nəfər Azərbaycan diaspora nümayəndəsinin iştirak etdiyi yığıncaqda sahibkarlardan pul yığılması tələb olunub. Lakin Novruzovun bu tələbi narazılıqla qarşılanıb, belə ki, bəzi tərəflər onun bu pulların böyük qismini özünə götürdüyünü iddia ediblər. Nəticədə tərəflər arasında dava düşüb və Novruzov əlindən bıçaq yarası alıb. Bundan başqa Zarun yanında olan 32 yaşlı Yalçın Tamazanov da sinəsindən bıçaqlanıb. 2019-cu ilin mayın 10-da Novruzovun əhatəsində olan iki şəxs güllələnib. Bunlar Skotkada sinəsindən bıçaq zərbəsi alan Yalçın Tamazanovla Elçin Xəlilov olub. Maraqlıdır ki, hər iki şəxs tibbi yardımdan imtina ediblər. Qısa zaman sonra isə onlar Samara vilayətindən ayrılıblar. Bu hadisələrdən sonra Zaur Novruzov saxlanılıb. Onun üzərinə baxış keçirilən zaman narkotik maddə aşkarlanıb. Lakin Lotu Qulinin adamı bunu inkar edərək narkotikin onun cibinə qəsdən atıldığını bildirib.